Etiket fransız sözü olub, davranış deməkdir. Etiket insanların məişətdə, xidmətdə, ictimai yerlərdə, küçədə, müxtəlif növ rəsmi tədbirlərdə davranışını tənzimləyir. Özünü cəmiyyətdə yaxşı aparmağı bacarmaq çox böyük əhəmiyyət kəsb edir. Bu həm kişi, həm də qadınlara aiddir. Avtomobildə sürücünün arxasındakı yer ən prestijli hesab olunur. Burada qadın əyləşir, kişi isə onun yanında. Kişi maşından çıxanda isə qapını saxlayır və xanıma əlini uzadır. Əgər kişi sükan arxasındadırsa, qadının onun arxasındakı yerdə əyləşməsi daha məqsəd uyğundur. Ancaq qadının harda əyləşməsindən asılı olmayaraq, kişi ona qapını açmalı və çıxmağa kömək etməlidir. Çantanı dizinizin və ya stolunuzun üstünə qoymaq olmaz. Balaca klat çantanı stolun üzərinə qoymaq, həcmli çantanı stolun belinə asmaq və ya xüsusi stol yoxdursa döşəməyə qoymaq olar. Portfeli isə adətən döşəməyə qoyurlar. Kişi heç vaxt qadın çantasını daşımamalıdır. Qadının paltosunu o yalnız qarderoba aparmaq üçün götürməlidir. Qadın qapalı məkanda şlyapa və əlcəkləri çıxarmaya bilər, ancaq papaq və tək barmaq əlcəyə bu aid deyil. Kişilər xanımların solunda getməlidir və yanınızdakı adam sizin tanımadığınız bir kəslə salamlaşırsa, siz də salam verməlisiniz. Kim olmasından asılı olmayaraq, otağa ilk daxil olan salamlaşmalıdır. İctimai yerlərdə telefonunuzu süfrəyə qoymayın. Belə etməklə, siz bu rabitə qurğusunun həyatınızda nə dərəcədə mühüm rol oynadığını və ətrafdakıların danışdıqlarının sizə nə dərəcədə maraqsız olduğunu vurğulayırsınız. Əgər qadın büdrədirsə və ya sürüşdüsə, onu dirsəyindən tutmaq lazımdır. Amma adi vaxtda kişinin qadın əlindən tutmağı qadın özü qərar verməlidir. Liftə girdikdə birinci kişi girməli və çıxışda isə xanım birinci çıxmalıdır. Danışıq vaxtı kişinin əllərini sinəsində qatlaması və yaxud da əlini cibinə qoyması lazım deyil. Həmçinin əllərində müxtəlif predmetlər fırlatmaq da lazım deyil. Bu, həm söhbətə hörmətsizlikdir. Çox bərkdən gülmək, səsküylə danışmaq, insanları başdan ayağa süzmək olmaz. Ayaqqabılar hər zaman təmiz olmalıdır. Hədiyə seçiminə ciddi yanaşmaq lazımdır. İnsanın maraqlarını, zövqünü nəzərə almaq lazımdır. Hədiyə onun məşğuliyyət və işinə uyğun olmalıdır. Çətir heç vaxt açıq vəziyyətdə qurumur, nə ofisdə, nə də başqa bir yerdə. Onu yığmaq və xüsusi atlığa qoymaq və ya asmaq lazımdır. Uşaq ayrıcı otaqda yerləşdiyi andan etibarən, onun yanına girərkən qapını döyməyə öyrəşin. Bunu etdiyiniz halda o da sizin yataq otağınıza girməzdən öncə qapını döyəcək. 12 yaşına çatmış hər bir insana siz deyə müraciət etmək lazımdır. İnsanların ofisiant və sürücülərə sən deyə müraciət etməsi heç də xoş hal deyil. Hətta yaxşı tanış olduğunuz insanlara ofisdə siz deyə müraciət etmək lazımdır. Sən isə ancaq təklikdə olanda müraciət edə bilərsiniz. Gözəl davranış mədəni ünsiyyətin əsas hissəsidir. Bəziləri bizə uşaqlıqdan öyrədilir, qalanları isə gündəlik, yetkin həyatda öyrənirik. Mənfi hisslərimizi və mənfi əhval-ruhiyyəmizi idarə etməyi bacarmalıyıq. Bu əsasdır. Thank you.